Ha, müəllim, bax satdıq heyvanlar budur qardaş. 300 yığın baş heyvandır. 330 başdır daha doğrusu. 10 dənəsi erkəkdir. 10 dənəsi erkəkdir. 320-si damazlığa yarayan heyvanlardır. Hamısı da ki bir qapının heyvanıdır müəllim. Bir qapının. İnşallah kimlər istəsə əlaqə nömrəmizi qoy səhifəyə, buyurub gəlib ala bilərlər. Kimlər istəsə. Gördüyün kimi bir qapının məhsulu başqa şeydir. Yəni kimlər istəsə iməyindir bu qoyunu. Bax elə toğullardır, elə doğmayıb bunlar. Birinci qarına gedir bax bunlar. Bu qoyunları kimlər istəsə məllim. Götürəcəyə bax belə yetikləri, bax o yetiklər. Kimlər istəsə gəlib seçib götürə bilər. Bu qoyunları istəyənləri götürüb gəl. Maşallah olsun.